getdik. Realdasız dünən şəhid olan jurnalist Məhərrəm İbrahimovla vida mərasimi keçirilir. Hazırda biz də onun yaşadığı evin qarşısındayıq və artıq onun cənazəsi gətirilib və qeyd edim ki, Məhərrəm İbrahimov bugün dəfn olunacaq. Xatırladım ki, Məhərrəm İbrahimov Azərbaycan əməkdaşıydı və o bir neçə aydır ki, artıq işğaldan azad olunmuş ərazilərə ezam olunmuşdu. Orada öz xidməti vəzifəsini yerinə yetirərkən qəhrəmancasına həlak olub. Hazırda mənim yanımda onun qardaşı Əskər İbrahimov var. Əskər mənim bir daha Allah rəhmət eləsin, başınız sağ olsun. Hazırda vida mərasimi keçirilir. Fikirlərinizi bizlə bölüşərdiniz zəhmət olmasa. Çox sağ olun, təşəkkür edirəm. Azərbaycan mətbuatının itkisidir təbii ki. Bugün vida mərasimidir. Göstərilən qayğı nəticəsində hər bir hüquq mühafizə orqanlarına xüsusi təşəkkür edirəm. Yəni həqiqətən gecə saat 2-də şəhidin nəşi gəldi, mənzilə çatdı. Bu gündə vida mərasimində insanlar axın-axın, özünüz də gördüyünüz kimi sel edirlər. Bunun özü ictimaiyyətə bir mesajdır, dünyaya bir mesajdır, insanların erməni terroruna bir mesajdır. Və artıq Azərbaycan mətbuatı dünya mətbuatında jurnalistikanın, Azərbaycan jurnalistikasının, Azərbaycan jurnalistinin, Azərbaycanın mətbuat işçisinin Ermənistan tərəfindən, ermənilər tərəfindən terrorun necə qurban olduğunu şahid olur. Əlbəttə, dünya öz sözünü deyir, media qurumları öz fikirlərini bildirirlər, bəyanatlarını verirlər. Bizə gəlincə, bu tək bizim yox, bu hamımızın yəni, kədəridir. Kədərlənib, qəhərlənib sarsılmağa ehtiyac yoxdur. Şəhidlik ucadır, zirvədir, müqəddəsdir, şərəflidir. Ona görə də biz heç vaxt sarsılmamalıyıq. Dövlətimiz də, hərbi gücümüz də, hər şeyimiz inşallah öz yerində qaydasında. Əminəm ki, cəzalarını alacaqlar. Çünki bu belə qala bilməz. Hər dəfə bir terror hadisəsi bunun bir sonu olacaq. Dövlətin, millətin, xalqımızın başı sağ olsun. Nə deyim ki, başqa? Təşəkkür edirik, çox sağ olun. Allah bir daha rəhmət eləsin. İndi isə mənim yanımda Məhərrəm İbrahimovla uzun illər çalışmış, onun redaksiya rəhbəri olan Azərbaycan redaksiya müdürü Elvin Mövsümov var. Elvin müəllim, Allah rəhmət eləsin, başımız sağ olsun. Xatirələrinizi bizlə bölüşəriz təbii ki, Məhərrəm barədə. Siz qeyd etdiyiniz kimi, mən uzun müddət, 12 ildir Məhərrəmlə eyni şöbədə çalışıram. 10 ildən artıq idi biz eyni otaqda üz-üzə otururduq. Təbii ki, bu cür mənə yaxın olan bir insan haqqında danışmaq çox ağırdır. Onun bu cür faciəvi sürətdə həlak olmasından sonra hansısa fikir bildirmək çox çətindir. Məhərrəmi tək mən yox, bütün Azərbaycan mətbuatı çox yaxşı insan, çox mehriban, diqqətli, işinə, peşəsinə məsuliyyətli əməkdaş kimi tanıyırdı. Elə onun bu məsuliyyətindən irəli gələrək də həmişə ən çətin məsul tapşırıqların icrasına Məhərrəm cəlb olunurdu. Və ən önəmlisi də o idi ki, o həmin tapşırıqların icrası üçün könüllü olaraq can atırdı. İstər aprel döyüşləri, Tovuz döyüşləri, ikinci Qarabağ müharibəsi, cəbhənin ən qaynar nöqtələrində Məhərrəm irəli atılırdı, xəbərlərin işıqlandırılması üçün, istər cəbhə boyu zonada yaşayan əhalinin məruz qaldığı, erməni terroruna məruz qaldığı erməni terrorun dəhşətlərini çatdırmaq üçün. Və müharibədən sonra da o bilirsiniz ki, həmin ərazilərdə ermənilər tərəfindən törədilən dağıntılıqları, vəhşilikləri çatdırmaq üçün ərazidə məlumat toplayan çəkiliş qrupunun tərkibində idi. Çox məsul, çətin bir işi, baxmayaraq, həyati təhlükəsi olmasına baxmayaraq, həvəslə peşəsinə sıx bağlı olaraq yerinə yetirməyə çalışdı. Və o dəfələrlə təklif olunmasına baxmayaraq geri qayıtmaq istəmədi. İşini axıra qədər başa çatdırmağa üçün orada qalmaq da israr elədi. Və son sözü də mənlə son danışığında da bu oldu ki, bu torpaqların azad olunması üçün neçə igidi olanlar, qəhrəmanlarımız şəhid olub. Bizim gördüyümüz iş onların heç birindən artıq deyil. Mən istər Məhərrəmə, istər Siraca və digər həlak olan şəxsə dərin hüzünlə ailələrinə başsağlığı verirəm, onlara Allahdan rəhmət diləyirəm. Və bir məsələni də xüsusi qeyd etmək istəyirəm ki, bu təkcə bugün həmin itki Azərbaycan mətbuatının itkisi deyil.
bugün dünya jurnalistikasının itkisidir. Çünkü bir dünyanın bir çox yerlərində jurnalistlər təzyiqlərə, istər müharibə dövründə, bəzən dinç dövründə təzyiqlərə məruz qalırlar. Yəni bu bir daha onu göstərir ki, döyüş əməliyyatlarının getmədiyi bir şəraitdə jurnalistin həyatına qəsd olunması, minyə düşməsi əsl terror hadisəsidir. Və jurnalistlərə qarşı bu terrora milliyyətindən sonra bütün dünya jurnalistləri öz etirazlarını bildirməlidir. Əgər bu bir fürsətdir ki, dünya mətbuatı ikili standartlardan çıxış etmədiyini göstərsin. Və hesab edirəm ki, buna hər bir insan, əsas da öz peşəsini hər şeydən üstündən hər bir jurnalist milliyyətindən, etnik münasibətindən asılı olmayaraq münasibət bildirməli, kəskin qınamalıdır. Təşəkkür edirik, bir daha başımız sağ olsun. Çox sağ olun. Bəli, qeyd edim ki, müsahibləri Məhərrəm İbrahimovun qardaşı Əsgər İbrahimov və onunla uzun illər bir redaksiyada çalışmış Azərbaycan redaksiya müdiri Elvin Mövsümov idi. Bir daha xatırladım ki, öz xidməti vəzifələrini icra edərkən ikinci Qarabağ müharibəsi dövründə ilk şəhid olan jurnalistlər Məhərrəm İbrahimov və Siraj Abuşovla bugün vida mərasimi keçirilir və elə onların bugün də dəfin olması nəzərdə tutulub. Mənim hələlik çatdıracaqlarım bu qədər. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.